Ukraynada saxlanılan Azərbaycanlı qazi, vətən müharibəsinin iştirakçısı, Azərbaycan vətəndaşı Misir Qasımlı və Süphan Quliyevin səhhətində problem yaranıb. Bu barədə Misir Qasımlının vəkili məlumat verib. O bildirib ki, hər iki şəxsin səhhəti Kiyevdə saxlanıldıqları istintaq təcridxanasında gün ərzində pisləşib və onlara təcili tibbi yardım çağırılıb. Misir Qasımlı və Süphan Quliyev həkim nəzarətinə götürülüb. Qeyd edək ki, Azərbaycanlılar Kiyevdə erməni əsilli İspaniya və Britaniya vətəndaşı olan iş adamının şikayəti əsasında saxlanılıb. Onlara qarşı adam oğurluğuna cəhd və soyğunçuluq maddəsi ilə ittiham irəli sürülsə də, bir ildən çoxdur ki, sübut olunmur.